Salam dəyərli izləyicilər, gündəmə aid ən son xəbərləri Xəbər Bucağı rəsmi YouTube kanalından izləyə bilərsiniz. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Aktyor Müşfiq Şahverdiyev və həyat yoldaşı Aynura ayrılıb. Sferaz Axşamazda istinadən xəbər verir ki, cütlük aylar əvvəl ailə həyatına son qoyub. Aynura övladı ilə birlikdə Ukraynada yaşayır. Qeyd edək ki, Müşfiq və Aynura 2017-ci ildə ailə qurub. Onların 2019-cu ildə bir oğul övladı dünyaya gəlib. Onlar sonuncu dəfə ötən ilin fevralında Dubayda istirahət edərkən birlikdə foto yayımlayıblar.